Peyvəndləmə işlərinin aparılması üçün Respublika Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidməti tərəfindən Lənkəran rayon baytarlıq idarəsinə lazımi qədər vaksin göndərilib. Bu vaksinlər bir ay müddətində iri və xırda təsərrüfatlarda heyvanlara vurulacaq. Lənkəran rayon baytarlıq idarəsinin rəisi Əzizağə İskəndərovun sözlərinə görə, dabaq xəstəliyi çox sürətlə yayılan bir infeksion xəstəliyi olduğundan xəstəliyə qarşı əsasən yaz-payız aylarında vaksinasiya aparılır. Dabaq xəstəliyi cütürnaqlı heyvanların xəstəliyidir. Xəstəlik viruslar tərəfindən törədilir. Kənd təsərrüfatı heyvanlarının mədə bağırsaq traktında, ağızın çelikli qüşasında aftaların əmələ gəlməsi, dərinin tüksü hissəsində eroziyanın əmələ gəlməsi ilə səciyyələnir. 20 başla başlamışam heyvanla, 150 başacan, hal-hazırda heyvanım var. Müraciət eləyən vaxtı həkimlə sağ olsun. Mənə köməkliyi göstərirlər, vaxtı-vaxtında gəlib peyvəndini eləyirlər. Bu cür infeksion xəstəliklər kənd təsərrüfatı heyvanları arasında kütləvi baş verir. Buna görə də böyük iqtisadi ziyanın qarşısını almaq və vaxtında peyvəndləmə işləri aparmaq üçün yerlərdə Dövlət Baytarlıq Xidmətinin mütəxəssislərinə köməklik göstərilməli, müvafiq şərait yaradılmalıdır. Əhalidən, yer icra nümayəndələrindən və bələdiyyələrdən xahiş edir ki, kənd təsərrüfatı heyvanlarının dabaq xəstəliyinə, peyvəndləmə işinə kömək məqsədi ilə Lənkəran rayon baytarlıq idarəsinin əməkdaşlarına yaxından kömək etsinlər. Dabaq xəstəliyinə qarşı peyvəndləmə yanvarın əvvəllərində başa çatacaq. Daha sonra qara yara, nodulyar dermatit və digər infeksion xəstəliklərə qarşı vaksinləmə işi aparılacaq. Qeyd edək ki, Lənkəranda 53 minə yaxın iri buynuzlu malqara, 21 min 421 baş qoyun və keçi var. Əfsun Ələsgərli, Elşən Əhmədov, Lənkəran.